Azərbaycanda ən çox müzakirə olunan məsələlərdən biri də heç şübhəsiz ki, uşaq pulunun verilməsi ilə bağlıdır. Hər nə qədər cəmiyyətdə Milli Məclis səviyyəsində bu məsələ dəfələrlə müzakirə olunsa da, hələlik nəticə arzu edilən deyil. Bu günlərdə isə bu məsələ yenidən gündəmə gəlib. Uşaq pulunun verilməsi ilə bağlı referans azı açıqlamasında Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Vahid Əhmədov bildirib ki, uşaq pulunun verilməsi Milli Məclisə dəfələrlə qaldırılıb və yenidən bu məsələyə baxılacaq. Uşaq pulu məsələsi olduqca ciddi mövzudur. Buna bir canə yanaşılmamalıdır. Bu məsələ Milli Məclisdə dəfələrlə qaldırılıb və yenidən qaldırılacaq. Bu sahəyə ciddi yanaşmaq lazımdır. Uşaq pulunun verilməsi ilə bağlı problemi biz heç vaxt müzakirədən çıxarmamışıq, çıxarmayacaq da. Çünki mən nə zaman vətəndaşla görüş keçirsəm, hamısı uşaq pulunu tələb edir. Biz də hesab edirik ki, uşaq pulu verilməlidir. Belə düşünülür ki, ünvanlı dövlət sosial yardım verilirsə, uşaq pulunu verməyə ehtiyac yoxdur. Lakin bunu düşüncə düzgün deyil. Düzdür, ünvanlı sosial yardım verilir. Lakin bu, bütün ehtiyacı olan ailələr verilmir. Buna görə də uşaq pulunun verilməsi vacibdir. Deputat uşaq pulunun verilməsi ilə bağlı yaş həddinin də hesablanmasına dair müzakirələrin getdiyini deyib. Uşaq pulu məsələsi daha çox Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən asılıdır. Uşaq hansı yaşına qədər bir uşağa nə qədər verilməlidir? Bunlar hamısı hesablanmalıdır və həmin nazirlik də bununla bağlı addım atmalıdır. Uşaq pulunun verilməsi elə bir mövzudur ki, heç vaxt gündəmdən çıxa bilməz. Daha çox bu məsələ bir dövlət büdcəsi müzakirə olunanda açılmışdı və növbəti plenar iclaslarda yenidən mövzunu qaldıracağıq. Mən özüm, Tahir Kərimli, Fazil Mustafa və digər həmkarlarımız uşaq pulu məsələsində baxılmağını tələb etmişik və edəcəyik. Vahid Əhmədovun sözlərinə görə vətəndaşların qəbulu zamanı uşaq pulunun verilməsi ilə bağlı çoxsaylı şikayətlər ünvanlanır. Bu da məsələnin aktuallaşmasını və uşaq pulunun verilməsinin vacibliyini bir daha sübut edir, deyə bildirib.